Salam dostlar, YouTube kanalıma hoş gelmişsiniz. Bugün ben sizlerle Riyaziyyat Namazov Çalışmaları 6. sınıf kitabından sayfa 142 oxşar toplamların islahı mövzunu işleyeceğim. Oxşar toplamların toplaması ve açıqlaması onların islahı adlanır. Məsələn, 5, x, üstə gəl, 2, y, üstə gəl, üst, qıs, üstə gəl, y. Burada baxırıq oxşar toplananlar 5 qısa 3 qısdır. 5 qısa 3 qısa oxşardır. Burada da 2 y və y oxşardır. Hər ikisini burada 5 qısa 3 qısa cəmləyirik edir 8 qıs. 2 y-la da y cəmləyirik edir 3 y. Və beləliklə bunu islah etmiş olduq və cavab olur 8 qısa gəl 3 y. İndi tapşırıqlara başlayaq. Birinci tapşırıqda deyir ki, oxşar toplananları islah edin. Birincisində 8A üstə gəl 16A üstə gəl 23A çıxılsın 99A bərabərdir. Baxır, burada hamısı oxşardır, hamısı A var. Bunları indi 8A'nın üzerine 16A'nı gəlirik. Edir 24A. Üstə gəl 23A. Çıxılsın 99A. 24A'nın üzerine 23A'nı gəlirik. Edir 47A. Və biz 47A'dan çıxırıq 99A'nı. Böyükdən kiçik çıxırıq, 99A'dan çıxırıq 47A'nı, edir 52A. Böyük ədəd mənfidən görə olur, mənfi 52A. Burada cavab oldu, mənfi 52A. İndi baxaq ikincisinə. İkincisində yazırıq. Mənfi 4 qız. Çıxılsın 21 qız. Üstə gəl 19 qız. Çıxılsın 27 qız. Bunu size daha aydın olsun diye bu şekilde yazacak. Baxır, burada mənfi qız var ortak. Mənfi qız mənfərzə xaricinə çıxardırıq. Yazırıq. Mənfi qız vurulsun 4. Üstə gəl 21. Çıxılsın 19. Üstə gəl 27. Burada matrisinin xaricində mənfi olan gəlir daxilindəki ədədlərin işarəsi əksinə dəyişir. Mənfi qız vurulsun. 4-ün üzərinə 21 gəlir ki, edir 25. 25-dən çıxırıq 19-u edir 6. 6-ın da üzərinə 27-ni gəlir ki, edir 33. İndi o mənfi qızı vururuq 33-ə. Cavabımız olur mənfi 33 qız. İndi baxaq üçüncüsünə. Yazırıq, mənfi 19 M, çıxılsın 23, üstə gəl 23 M, çıxılsın 7 M, üstə gəl 16 M, bərabərdir. Mənfi M-i mətərcə xaricinə çıxarırıq, yazırıq, mənfi M. Vurulsun 19, çıxılsın 23, üstə gəl 7, çıxılsın 16, bərabərdir. Mənfi M vurulsun 19-dan 23 çıxırıq, edir mənfi 4. Üzərinə 7-ni gəlirik, edir müsbət 3. Çıxırıq 16-ni, edir mənfi 13. Mənfi M vururuq mənfi 13-ə. Bu da edir müsbət 13 M. Cavabımız oldu 13 M. İndi baxaq 4-cüsünə. Yazırıq, 28K, çıxılsın 10, çıxılsın 101K, üstə gəl 105K, çıx 77K, bərabərdir. Burada da biz mənfi K-nı mətərcə xaricinə çıxarırıq.
Müsbət qanaət çıxarırıq. Mətnə daxilində yazırıq. 28 çıxılsın 101. Üstə gəl 105. Çıxılsın 77. Bərabərdir. K vurulsun. 28-dən 101 çıxırıq. Edir. Mənfi 73. Mənfi 73-ün üzərinə 105-i gəlirik. Eləyir 32 müsbət. 32-dən də çıxırıq 77-ni edir. Mənfi 45. Mənfi 45 də vururuq K-ya. Edir mənfi 45K. Cavabımız oldu mənfi 45K. İndi baxaq ikinci tapşırığa. Deyək oxşar toplamları islah edin. Birincisində yazırıq. 7A çıx 4A. Üstə gəl 4A. Çıx 7. Üstə gəl 5. Çıx 14A. Bərabərdir. Burada ortaq quruqlarımız 1, 7A, 4A və mənfi 14A'dır. Digər ortaqlarımız da mənfi 7 və 5'dir. Biz əvvəlcə A'nı mötərizə xarədində çıxarıb yazırıq. A vurulsun 7 üstə gəl 4 çıx 14 çıxılsın 7 üstə gəl 5 bərabərdir. A vurulsun 7-nin üzərinə 4-ü gəlirik edir 11. 11-dən çıxırıq 14 edir mənfi 3. Or A vurulsun mənfi 3 çıxılsın 7 üstə gəl 5 bərabərdir. A'nı vurduq mənfi edir mənfi 3 A. Mənfi 7-nin də üzərinə gəlirik 5-i edir mənfi 2 yazırıq mənfi 3 A çıxılsın 2. Cavabımız oldu mənfi 3 A çıxılsın 2. İndi baxaq ikincisinə. İkincisində yazırıq. 5 x çıxılsın 13 y çıxılsın 17 x üstə gəl 8 y çıxılsın 9 x bərabərdir. Burada ortaq quruqlarımız 5 x 17 x 9 x'dır. Digər ortaq quruqlarımız isə 13 y və 8 y'dir. İndi ortaq quruqlarımızı bir yerə yığıb yazırıq. Ortak toplamlarımızı 5 kız çıxılsın 17 kız çıxılsın 9 kız üstə gəl mötərizə daxilinə digər ortak qırıqlarımızı yazırıq. Mənfi 13 y üstə gəl 8 y bərabərdir. 5 kızdan çıxırıq 17 kız edir mənfi 12 kız. Mənfi 12 kızdan da çıxırıq 9 kızı edir mənfi 21 kız. Üstə gəl. Mənfi 13 y-nin üzərinə 8 y-i gəlirik. Edir. Mənfi 5 y. Bu 21 y üstə gəl. Mənfi 5 y. Bu da 21 y çıxılsın 5 y deməkdir. Cavabımız oldu. Mənfi 21 y çıxılsın 5 y. İndi baxaq üçüncüsünə. Üçüncüsündə yazırıq. Mənfi 3C çıxılsın 7D. Üstə 14C çıx 5D. Üstə 6D. Bərabərdir. Orta qruplarımız 3, mənfi 3C 14C'dir. Digər orta qruplarımız isə 7D. Mənfi 7D. Mənfi 5D. Mənfi 6D'dir. İndi orta qruplarımızı bir yerə yığırıq. Mənfi 3C üstü gəl 14C mötərizəni bağlayırıq. Üstü gəl mötərizə daxilində mənfi 7D çıx 5D üstü 6D bərabərdir. Mənfi C-nin üzərinə 14C-ni gəlirik. Edir müsbət 11C. Mənfi 7D-dən çıxırıq 5D-ni edir mənfi 12D. Üzərinə 6D-ni gəlirik. Edir mənfi 6D olur. 11C çıx 6D.
Cevabımız oldu 11D çıxılsın 6D. İndi baxaq dördüncüsünə. Dördüncüsünde yazırıq 15Y çıxılsın 7X çıxılsın 4X çıxılsın 6Y üstü gəl 11X bərabərdir. Ortak qruplarımız 15Y ve mənfi 6Y'dir. Digər ortak qruplarımız isə mənfi 7X, mənfi 4X ve nisbət 11X'dir. Ortak qrupları bir yerə yığıb yazırıq. 15Y çıx 6Y bərabərdir. Daha doğrusu üstə gəl. Mənfi 7X çıxılsın 4X üstə gəl 11X bərabərdir. 15Y'dan 6Y'ı çıxırıq edir 9Y. Mənfi 7X'dan çıxırıq 4X edir mənfi 11X. Üzərinə də 11X gəlirik edir 0. Heç nə qalmır. Cavabımız olur 9Y. İndi baxaq 3-cü tapşırığa. 3-cüsündə dəyişim, 3-cü tapşırıqda dəyişim ötürcələri asın və oxşar toplanları islah edin. Birincisində yazaq. 5A çıx 27 çıx 9 vurulsun 3A üstə gəl 8 bərabərdir. 5A çıxılsın 27 mənfi 9 vururuq mətərcənin daxilinə edir mənfi 9-u vururuq 3A-ya edir mənfi 27A mənfi 9-u müsbət 8-ə vururuq edir mənfi 72. Baxın, burada orta qruplarımız 5A və 27A'dır. Digər orta qruplarımız da mənfi 27 və mənfi 72'dir. Bunları bir yerə yığıb yazırıq orta qrupları. 5A çıx 27A. Üstə gəl, mənfi 27 çıx 72 bərabərdir. 5A'dan çıxırıq 27-ni edir mənfi 22A mənfi 27'dan çıxırıq 72'ni edir mənfi 99 olur mənfi 22A çıxılsın 99. İndi baxaq ikincisinə. İkincisində yazırıq 8 vurulsun 5B çıxır çıxılsın 19B üstə gəl 28 bərabərdir. Müsbət 8-i mətərcənin daxilinə vururuq olur 40B çıxılsın 24 çıxılsın 19B üstə gəl 28. Orta qruplarımız burada 40B və 19 mənfi 19B-dir. Digərləri isə mənfi 24 və müsbət 28'dir. Bunları bir yerə yığıb yazdırıq. 40B çıx 19B üstə gəl. Mənfi 24 üstə gəl 28 bərabərdir. 40B'dan 19B'ni çıxırıq edir 21B. Üstə gəl mənfi 24'ün üzərinə 28'i gəlirik edir müsbət 4. Cavabımız oldu 21B üstə gəl 4. İndi baxaq 3-cüsünə. 3-cüsündə yazıram. 8x çıxılsın 15 vurulsun 0,4 çıxılsın 2,2x çıxılsın 23 bərabərdir. 0,4-ü mötərcənin daxilinə vururuq. Olur. 3,2x çıxılsın 6 çıxılsın 22,2x çıxılsın 23 bərabərdir. Orta qruplarımız 3,2x və 2,2x-dir. Digər orta qruplarımız da mənfi 6 və mənfi 23-dür. Bir yerə yığıb yazırıq orta qrupları. 3,2x çıxılsın 2,2x mənfi 6 çıxılsın 23 bərabərdir. 3 tane de 2x'in 2 tane de 2x'i çıxıyor kalır 2x.
Mən faltdan çıxırıq 23-dir, mənə film 9. Olur, x çıxılsın 29. İndi baxaq 4-cüsünə. 4-cüsündə yazırıq. 3 vurulsun, x çıx 5. Çıxılsın 5, vur 2, x çıx 7. Çıxılsın 16m. 16 x. Bərabərdir. 3 mətərzənin daxilinə vururuq. Olur 3 kız çıx 5. 15. Mənfi 5 mətərzənin daxilinə vururuq. Olur mənfi 10 kız. Üstəgəl 35. Çıxılsın 16 kız. Bərabərdir. Orta qurqlarımız baxırıq burada. 3 kız. Oxşar toplamlarımız 3 kız. Mənfi 10 kız. Və mənfi 16 kızdır. Diğer oxşar toplamlarımız ise mənfi 15 ve müsbət 35'dir. Bunları bir yere yığıb yazırıq. 3 kız çıx 12 kız çıx 16 kız. Bərabər üstə gəl. Mənfi 15 üstə gəl 35. Bərabərdir. 3 kısa 10 kısa çıxırıq edir mənfi 7 kız. Mənfi 7 kısa 16 kısa çıxırıq edir mənfi 23 kız. Üstə gəl. Mənfi 15'in üzerine 35 gəlirik edir müsbət 20. Cavabımız oldu. 23, mənfi 23 kız. Üstə gəl 20. İndi baxaq 5-cisi. 5-cisində yazırıq. Mənfi 6 vurulsun A çıx B. Çıxılsın 2 vurulsun 3 B. Üstə gəl 2 A. Çıxılsın 23 A. Bərabərdir. Mənfi 6 mətərzənin daxilinə vururuq edir. Mənfi 6 A. Üstə gəl 6 B. Çıxılsın 6 B. Çıxılsın 4 A. Çıxılsın 23 A. Bərabərdir. Orta qurğularımız burada. Mənfi 6 A. Mənfi 4 A. Mənfi 20 sadır. Digər orta toplamlarımız isə müsbət 6 B və mənfi 6 B'dir. Bunları bir yerə yığıb yazırıq. Mənfi 6 A çıxılsın 4 A çıxılsın 23 A üstə gəl. Altı B çıxılsın 6 B bərabərdir. Burada 6 B'nin bir müsbətdir, bir mənfi. Bunlar islah olur, ixtisar gedir. Heç nə qalmır. Mənfi 6 A'dan çıxırıq 4 A'dan edir mənfi 10 A. Çıxırıq 23 A'dan mənfi 10 A'dan da edir mənfi 33 A. Cavabımız oldu mənfi 33 A. İndi baxaq 6-cısına. Altıncısında yazırıq. Altıncısında yazırıq. Mənfi 4 vurulsun. Mənfi 2 çıx 2 y. Üstə gəl 3 vurulsun. 2 2 çıx 5 y. Üstə gəl 6 2. Bərabərdir. Mənfi 4-ü mətərzənin daxilinə vurduq. İndi 4 2. Üstə gəl 8 y. Üstə gəl 6 x. Çıxılsın 15 y. Üstə gəl 6 x. Baxırıq burada oxşar toplamlarımız. Mənfi 4 x. Müsbət 6 x. Və müsbət 6 x'dir. Müsbət 4 x. Müsbət 6 x. Müsbət 6 x. Diğer oxşar toplamlarımız isə müsbət 8 y. Və mənfi 15 y'dir. İndi oxşar toplamları bir yerə yığıb yazırıq. 4 x üstə gəl 6 x üstə gəl 6 x üstə gəl
8 y çıx 15 y bərabərdir. 4 x-ın üzərinə 6 x gəlir ki, edir 12. X üzərinə 6 x gəlir ki, edir 16 x. 8 y-dən də 15 y-ı çıxırıq, edir 7 y. Mənfi 7 y. Cavab oldu. 16 x çıxılsın 7 y. İndi baxaq 4-cü tapşırıq. 4-cü tapşırıqda dəyişməli tərcələri açın və oxşar tuplanları islah edin. Birincisinə baxaq. Kiye vurulsun 27 A çıxılsın 9 B çıxılsın 6 vur 4 A çıx 5 B bərabərdir. Kini vurur 27 A'ya edir 54 A çıxılsın 18 B. Mənfi 6 nömrəli tərcələrin daxilinə vururuq. Edir mənfi 24 A. Üstə gəl 30 B. Bərabərdir. Oxşar toplanlarımız müsbət 54 A. Mənfi 24 A'dır. Digər oxşar toplanlar isə mənfi 18 B və müsbət 30 B'dir. Yazırıq bunları videoda yazıb. 54 A. Çıx 24 A. Üstə gəl, mənfi 18 B, üstə gəl 30 B, bərabərdir, 54 A'dan 24 A'nı sırq edir, 30 A, üstə gəl, mənfi 18 B'nin üzərinə 30 B'ni gəlirik, bu deyilir, müsbət 12 B, cavabımız oldu 30 A, üstə gəl 12 B, indi baxaq ikincisinə, ikincisində yazırıq, mənfi mötərcə daxilində 25 x çıx 3 y üstə gəl 3 vurulsun 12 x çıx 12 y bərabərdir. Mənfini mötərcənin daxilinə vururuq. Edir mənfi 25 x üstə gəl 3 y. Müsbət 3-ü də mətərcənin daxilinə vururuq. Edir müsbət 36 x çıxılsın 36 y bərabərdir. Burada oxşar toplanlarımız mənfi 25 x və müsbət 36 x-dır. Digər oxşar toplanlarımız isə müsbət 3 y və mənfi 36 y-dır. Oxşar toplanları bir yerə yığıb yazırıq. Mənfi 25 x üstə gəl 36 x üstə gəl 3 y çıxılsın 36 y bərabərdir. Mənfi 5 x-ın üzərinə 36 x gəlir ki, edir 9 x. Daha doğrusu 11 x. 3 y-dan çıxırıq 36 y-ı edir mənfi 33 y. Olur 11 x çıxılsın 33 y. Cavabımız oldu 11 x çıxılsın 33 y. İndi baxaq üçüncüsünə. Üçüncüsündə yazırıq. 4 vur 27 A çıx 3 A çıxılsın 9 çıx 5 A bərabərdir. 4-ü mətərcənin daxilinə vururuq. Burada əvvəl 27 A'dan çıxırıq 3 A'nı edir 24 A. 24 A'nı da vururuq 4-ə edir 96 A. Mənfin də 9 A çıx 5. Daha doğrusu 9 çıx 5 A'ya vururuq. Edir mənfi 9 üstə gəl 5 A. Burada ortak toplanlarımız 96 A və 5 A'dır. 96 A'nın üzərində 5 A'nı gəlirik. Edir 101 A. Çıxılsın 9. Cavabımız oldu 101 A. Çıxılsın 9. İndi baxaq 4-cüsünə. 4-cüsündə yazırıq. 4 M çıx 5 N vur mənfi 6 üstə gəl 5 vurulsun
12 m üstte gel 8 n beraberdir. Mənfi altını vururuq 4m çıx 5'e ne edir? Mənfi 24 m üstte gel 30 n üstte gel 5 metreden daxiline vururuq edir? 60 m üstte gel 40 n beraberdir. 4 toplamımız mənfi 24 n 30 n ve 40 n'dir. Mənfi 4 bu M idi. Burada oxşar toplamlarımız oldu 30 N ve 40 N. Diğer oxşar toplamlarımız da oldu mənfi 24 M ve müsbət 60 M. Bunları bir yerə qoyub yazırıq. Mənfi 24 M üstü gəl 60 M üstü gəl 30 N üstü 40 N bərabərdir. Mənfi 24 M'in üzerine 60 M'i gəlirik. Edir müsbət 36 M. Üstü gəl 30 N'in üzerine 40 N'i gəlirik. Edir 70 N. Cevabımız oldu 36 M. Üstü gəl 70 N. İndi baxaq 5-ci tapşırığa. 5-ci tapşırıqda deyir ki, ifadələri sadələşdirin və qiymətini tapın. Birincisinə baxırıq. X mənfi 25 olarsa... 18 x çıxılsın 27 çıxılsın 35 x çıxılsın 63 üstü gəl 9 x bərabərdir. Burada ortak toplamlarımız 18 x mənfi 35 x və müsbət 9 x'dir. Digər ortak toplamlarımız isə mənfi 27 və mənfi 63'dir. Bunları bir yerə qoyub yazırıq. 18 x çıxılsın 35 x üstü gəl 9 x üstü gəl mənfi 27 çıx 63 bərabərdir. 18 x'dan 35 x'ı çıxırıq edir mənfi 17 x. Üzərinə gəlirik 9 x'ı edir mənfi 8 x. Oldu mənfi 8 x üstü gəl mənfi 27'dan çıxırıq 63 edir mənfi 90. Bu da olur 8 kız çıxılsın 90. Mənfi 8 kız çıxılsın 90 da bərabərdir. Mənfi 25 vururuq mənfi 8 edir 200. Müsbət 200. Və biz 200'dən çıxırıq 90'ı edir 110. Cevabımız oldu 110. İndi baxaq ikincisinə. İkincisində A mənfi 15 B 3 olarsa ifadənin qiymətini tapın. 4 A çıx 3 B üstü gəl 6 A çıx 4 B çıx 2 A bərabərdir. Ortak toplamlarımız 4 A 6 A 2 A'dır. Digərləri isə mənfi 3 B və mənfi 4 B'dir. Yazırıq. 4 A üstü gəl 6 A çıxılsın 2 A üstə gəl mənfi 3 B çıx 4 B bərabərdir. 4-dən üzərinə 6 A-nı qəlik edir 10 A çıxırıq 2-ni edir 8 A üstə gəl daha doğrusu çıxılsın mənfi 3 B üstə mənfi 4 B yanında edir mənfi 7 B olur çıxılsın 7 B bərabərdir. 8-i vururuq mənfi 15 A edir mənfi 120. Yazırıq mənfi 120 çıxılsın. Mənfi 7-ni vururuq misal çıxılır mənfi 21 olur. Mənfi 120 çıxılsın 21. Bu da bərabər olur. Mənfi 141. Cavabımız oldu mənfi 141. İndi baxaq üçüncüsünə. Üçüncüsündə yazırıq. B bərabərdir mənfi 201. C bərabərdir 29. 2 vurulsun 3B çıx 4C çıxılsın 12B üstə gəl 25C
Bərabərdir. İki nömrə tərzənin daxilinə vururuq. Olur. 6B çıxılsın 8C çıxılsın 12B üstü gəl 25C bərabərdir. Burada ortak toplamlar 6B və 12B'dir. Digər ortak toplamlarımız isə mənfi 8C və müsbət 25C'dir. 6B çıxılsın 12B üstü gəl mənfi 8C üstü gəl 25C bərabərdir. 6B'dan 12B'ni çıxırıq edir. Mənfi 6B 8C'nin üzerine 25C'ni gəlirik edir. Müsbət 17C. Bərabərdir. Mənfi 6'ını vururuq. Mənfi 201 edir. Müsbət 1206 üstə gəl 17'ni də vururuq 29'a edir. Bunun üçün biz 37'ye vurup aldığımız cevabdan 17'ni çıxırıq. Bu da edir 493. 206'ın üzerine 493'ü gəlirik. Edir 1699. İndi baxaq 4-cüsünə. Dördüncüsünde yazırıq. N bərabərdir 66. N bərabərdir mənfi 195. Olarsa 23M 17N çıxılsın 8 vur 4M üstü 6N bərabərdir 23M çıx 17N mənfi 8 metrecan daxına vur qalır çıxılsın 32M çıxılsın 48N bərabərdir orta qurqlarımız 23M və mənfi 32N'dir digərləri isə mənfi 17N və mənfi 48N 23M çıx 32M üstə gəl mənfi 17N çıx 48N bərabərdir 23M'dən 32M'i çıxıram edir mənfi 9M üstə gəl mənfi 17N üzərinə mənfi 48N gəlirik edir mənfi 65N mənfi 9'u vururuq 66'ya edir 594 mənfi 594 üstə gəl mənfi 65'i vururuq mənfi 195'ə 12.675 bərabərdir. Burada 12.675'dən 594'ü sıxırıq. Edir 12.081. Cevabınız oldu 12.081. İndi baxıq 6-cı tapşırıqa. Deyir ki, tanışları əl edin. Birincisində yazdırıq. 8 x çıxılsın 3 x çıxılsın 7 x bərabərdir 12-yə. 8 x-dan 3 x çıxırıq edir 5 x. 5 x-dan 7 x çıxırıq edir mənfi 2 x. Və bu da bərabər olur 12-yə. Mənfi 2 x, mənfi 2 vurulsun x deməkdir. Burada da x bərabər olur. 12 bölünsün mənfi 2-yə. Bu da edir mənfi 6. X-imiz oldu mənfi 6. İndi baxaq ikincisinə. 2x çıx 52 x üstü gəl 73 x çıxılsın 132 bərabərdir 0'a. X'dan çıxır gəl 2 x edir mənfi 51 x üzərinə 73 x'ı gəlirik edir 22 x
22 x'a bərabərdir. Mənfi 32 keçirsə alır müsbət 132. 22 x bərabər olur 132-yə. X da bərabər olur 6-ya. Cavabımız oldu. Burada da 6. İndi baxaq üçüncüsünə. Üçüncüsündə yazırıq. 25 x. Çıxılsın 74 x. Çıxılsın 156. Üstə gəl 10 x bərabərdir 0-a. 25 x-dan 74 x-a çıxırıq. Edir. Mənfi 49 x. Mənfi 49 x-in üzərinə 10-u gəlirik. Edir mənfi 39 x. Bu da bərabər olur. Mənfi 156 keçirsə olur. Müsbət 156. X da bərabərdir. 156 bölünsün mənfi 39. Bu da edir 4. Mənfi 4. X-imiz oldu mənfi 4. İndi baxaq dördüncüsünə. 3 x çıxılsın 25 x. Üstə gəl 3. Üstə gəl 2 x bərabərdir. Mənfi 137-yə. 3 x-dan 25 x çıxırıq edir mənfi 22 x. Üzərinə də 2 x gəlirik edir mənfi 20 x. Müsbət 3 keçirsə olar mənfi 3. Mənfi 137-nin üzərinə mənfi 3 gəlirik edir mənfi 140. X da bərabərdir mənfi 140 bölünsün mənfi 20-yə. Bu da edir müsbət 70. Burada cavab oldu 70. İndi baxaq 7-ci. Daha doğrusu 7. İndi baxaq 7-ci tapşırığa. 7-ci tapşırıqda da dəyişik tanışları həll edin. Birincisində yazırıq. 3 vurulsun 2 x üstü gəl 5. Çıxılsın 4 x 17. Bərabərdir 0-a. 3 mətərcənin daxilinə vururuq. Edir 6 x üstü gəl 15. Mənfi mətərcənin daxilinə vururuq. Edir mənfi 4 x üstü gəl 17. Və bu da bərabər olur 0-a. 6 x-dan 4 x-ə çıxırıq edir 2 x. 15-in üzərinə 17-ni gəlirik. Edir 32. 2 x bərabər olur müsbət. 2 x üstü gəl 32 bərabərdir 0-a. 2 x bərabər olur mənfi 32-yə. X da bərabər olur mənfi 16-ya. Cavabımız oldu mənfi 16. İndi baxaq ikincisinə. İkincisində yazırıq. Mənfi 3 vurulsun 6 y çıx 2. Üstü gəl 5 vurulsun 3 y üstü gəl 1. Bərabərdir 20-yə. Mənfi 3 mətərcənin daxilinə vururuq edir. Mənfi 18 y üstü gəl 6. Üstü gəl 5 mətərcənin daxilinə vururuq edir. 15 y üstü gəl 5. Bu da bərabər olur 20-yə. Mənfi 18-in 40-ın üzərinə 15 y gəlir ki, edir mənfi 3 y. 6-nın üzərinə 5 gəlir ki, edir 11. Mənfi 3 y üstü gəl 11 bərabərdir 20-yə. Mənfi 3 y bərabərdir 9-a. Y də bərabərdir mənfi 3-ə. Cavabımız oldu mənfi 3. İndi baxaq üçüncüsünə. Üçüncüsündə yazırıq. 4 vur 2 x üstü gəl 3. Çıxılsın. 6 vur 3 üstü gəl 2x. Çıxılsın 2x. Bərabərdir mənfi 6-ya. 4-ü mətərcənin daxilinə vururuq. Olur 8 x üstü gəl 12. Çıxılsın. Mənfi 6-nı vururuq. Edir mənfi 18. Çıxılsın 6 x. Çıxılsın 2x. Bərabərdir mənfi 6-ya. 8 x-dan 6 x-ı çıxırıq edir 2 x. 2 x-dan x-ı çıxırıq edir 2 x. 12-dən də çıxırıq 18 edir mənfi 6. Də bərabər olur mənfi 6. X də bərabər olur 0-a. Cavab oldu 0. İndi baxıq 4-cüsünə. 4-cüsündə yazırıq. Mənfi 3. Vurulsun. 3 y çıx 12. Üstə gəl 8 vurulsun, y üstə gəl 3, üstə gəl 23, bərabərdir mənfi 9-a. Mənfi 3 mətəsi daxilinə vurur, gedir mənfi 9, y
Üste gel 36. Üste gel 8 vuruk olur. 8'e 40 üstü gel 24. Üstü gel 23. Beraberdir mavi 9'a. Mavi 9 y'ın üzerine 8 y gelir ki edir mavi y. Üstü gel 36'ın üzerine 24 gelir ki edir 60. Üzerine gel 23 edir 73. Daha doğrusu 83. Bu da beraber oldu mənfi 9'a. Mənfi y beraberdir. Mənfi 92'ye. Y da beraber oldu. Müsbət 92'ye. Cevabımız oldu 92. Sağ olun dostlar. Bugünkü videomla bu kadar. Eğer videomu beğendiyseniz beğenmeye basıp kanalıma abone olmayı yadan çıkartmayın. Diğer videolarda görüşürüz.